bugünkü dövlətin kənd təsərrüfatı siyasətində səhv eləmirəmsə haradasa artıq 30-u da keçdi. 30 növ kənd təsərrüfatı məhsuluna dövlət büdcədən o qədər dotasiya, subsidiya verir. Hətta mən bir dəfə tənbəllik eləmədim, oturdum, hesabladım. Bunun maya dəyərinin 50%-ni bağlayır. Dövlət bağlayır. Tam bağlayır 50%-ni. Yəni fermerə, kəndliyə yetər ki, onu çıxardıb bazarda satsın, müəyyən qazanc eləsin. Gəlirəm mən, Rəhman bəy. Gəlirəm məsələ. Əsas məsələ nədir? Bəli, bəli, bəli. İncə mövzulardır. Hamısı sarı simdir. Burada söhbət nədən gedir? Mən sizə deyim, keçən ildən Qubada problem başlayıb. Quba almaları bilirsiniz, şöhrətlidir. Bilmirəm, dünya şöhrətlidir ya SNG şöhrətlidir MDB-də. Quba almanın qiyməti gəlib düşüb 50-60 köpüyə. Bunu heç deməli bunu deməli göndərmək, yəni logistikası ilə məşğul olmaq, nəqliyyatı ilə məşğul olmaq mənasızdır. Bir kilosu 50-60 köpəyə. Qubada insanlar, şəkillər var, interneti açın, baxın. Baxmışıq, görmüşük. Bəli, Qubada insanlar neynədilər, götürdülər almalarını, hamısını tökdülər çaylara. Niyə? 2018-ci ildə möhtərəm cənab prezident agentliyi yaradıbdı. Tədarük və deməli təhcizat agentliyidir. 55-60 milyon manat pul ayrılıbdı. Bütün imkanlar verilibdir və bu agentliyə tapşırılıb bir mənalı ki, siz fermerlərdən məhsulları alın, onları istəyirsiniz ixracatı ilə məşğul olun, istəyirsiniz daxildə satın, ondan başqa bunlar yarmarkalar keçirməlidir, ondan başqa pensar sistemlərə bunlar qıda məhsulları verməlidir. 4 ayda elə birinci o söhbəti mən burada açdım. İndi yadımdadır, Rəhman bəy, mən orada oturmuşdum, siz də bu tərəfdə oturmuşdunuz. Mən də xatırlayıram, bəli. Bəli. Dedim, mən bunu bir 3-4 ay, görün bu nədir bu məsələnin sonu. Lənkarana gedirəm, şikayət edirlər. Cəmaati, bax, indi sitrus vaxtıdır. Sitrus vaxtıdır. Niyə gəlib maraqlanmırlar? Zəng vursan, özüm də zəng vurmuşam. Adamla elə danışırlar, adam heyran qalır. Danışır, superdir. Amma əməli nədir? Yəni, Bakıda oturub, sən rayonda gedib məhsul necə alacaqsan? İndi nar sezonudur. Narla maraqlanmalıdırlar. Almalıdırlar. O artıq indi qiymətli bazar iqtisadiyyatıdır. Siz gərək fermerlə deməli, bir dil tapasız. Yəni, ona da belə olsun ki, mayası bağlansın. Ona bir 15-20% o ərəblər demişkən, Allah xəliq, buna bir qazanc qalsın ki, bu versin bu məhsulu.